Fevralın 11-i saat 08:50-dən 09:00-a dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçer rayonunun yuxarı Şorcu yaşayış məntəqəsində yerləşən mövqələrindən Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsində yerləşən Azərbaycan ordusunun mövqələrinə heç bir səbəb olmadan atıcı silahlardan istifadə etməklə atəşə tutub. Qaim Az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, bölmələrimizin cavab tədbirləri nəticəsində qarşı tərəf susturulub. Şəxsi heyət və texnikamızda itki yoxdur.